Deyir, Allahın yer üzündə bəzi bəndələri var. Onlar cəmaatın çətinliklərini həll eləmək, istəklərini yerinə yetirmək üçün çalışırlar. Rəhmətdirlər cəmaat üçün. Başqalarına xidmət eləyirlər. İşi gücü cəmaatın hacətini yerinə yetirməkdir. Çox gözəl insanlardırlar. Çox gözəl, cəmaata xidmət eləyir, düyünləri açmaqla məşğuldurlar. Maddi düyün, mənəvi düyün, başını aşağı salıb öz qarnının, öz ailəsinin, öz balasının dərdi ilə yaşamır ancaq. İnsanlara xeyir vermək istəyir, zövq alır belə həyatdan. Başqalarının düyününü açmaqdan zövq alır. Buyurur ki, belə adamlar var. Ondan sonra buyurur ki, humul aminun yevməl qiyamə. Onlar qiyamət gününün əmin-amanlığında olanlardır. O adamlar ki, cəmaatın müşküllərinin həlli üçün çalışır, pulu ilə,